Bizim millət vəkilləri susmamalıdır. Bunlar adı millət vəkilidir. Ay qardaş, nəyə gözləyirsən? Hər ha, dəfsə 15-20 deputat danışır. Ay 120-dir bunların sayı. Bu böyük bir ordudur. Böyük informasiya ordusudur bu. Azərbaycan informasyiyada keçirik biz. Nədən ancaq informasianı jurnalistlərin üzərinə yıxırıq? Niyə public relations ancaq jurnalistlər məşğul olmalıdır? Bu deputatların bir mənalı şəkildə işidir. Bunlar bunu eləməlidirlər. Bu bütün məsələlər açılmalıdır. Ay qardaş, vallahi, ə e, Atatürk nəyindədir? Yəni mən sonda bir nümunə gətirəm. Əbdülhamidə e, yıxan 14 dənə parlamentdə erməni oldu. Sonra hə. bu günə qədərdir e, Türkiyə onun altından qalxa bilmir. E, Türkiyənin xarici işlər naziri erməni idi, maliyyə naziri erməni idi. Bunu göndərdilər e, Paris konfransına, getdi orda dedi ki, ermənləri soyqırma uğradıblar, odur budur. A 100 ildən çoxdur Türkiyə bunun altından qalxa bilmir. Bu gün biz nəyi gözləyirik? Nədən o parlamentdə olan? Mən o erməni kökənləri qoyuram bir tərəfə. İndi onlar o heç. O birlər axı danışmalıdı ay qardaş. Bəli. Axı danışmalıdır. Rusiyanın orada adamların da bıraq başını. Ən azı parlamentdə eee mən bildiyimə görə 5 siyasi elmlər doktoru var. Hələ mən bildiyimə görə Bir Hicmət Babaoğlu danışır. Siyasi elmlər doktoru kimi. O büdcələr nənə ilə məşğuldur, mən bilməm. Bir hə, Cəvanışir Feyziyev təzə eləyib, o danışır. Allah Allah. Hə, o da danışır. Hə, o da danışır. Allah Allah. Yəni u qoyuram o tərəfə də, Allah. o büdcələr heç danışmır da axı. Məsələn, Qənirə xanım əvvəl çox aktiv idi, o da siyasi elmlər doktorudur. Qənirə xanım indi komitə sədridir. Komitə sədridir, bəli. Yəni o Avropada danışır, burda danışmaq lazımdır. Bu cemaatla e, biz kontaktda girməliyik. E, Ən azından oxusunlar da üzündən eləmir, versinlər qoy oxusunlar. Yox, axı danışa bilməyiblər oxumaq üçün ona görə. Yox, indi verməyiblərsə axı yəni mənim dilim başımın başıma bəladır. Safu Mirzə qoyar ki, orada PKK ilə bağlı bir məsələ ortaya çıxsın. Adam parlamenti necə alladır. Oktay Sədov məsələ qoyub ki, PKK-nı tanımaq lazımdır. Adam alladı ki Oktay Asadoğlu əvvəl Türkiyə tanısın sonra biz. Bunlar deyir, Türkiyə tanımırsa biz nəyə tanıyaq? Amma adam bir şeyi gizlədir. Türkiyədə milli böyük millət məclisi yox, ali məhkəmə konstitusiyanı o tanıyır. Onlar bunu çoxdan tanıyıblar. PKK-nı, Daşalanı da çoxdan tanıyıblar. Amma Safo onu qəsdən aldadıb. Yunus bu... Safa Mirzeyovdan gedir də. Hə, yox onun niyə kişi ocalan kişi kimi verdi ki, bizim ən böyük adamımız Azərbaycanla Safa Mirzodur. Adam bu gündə onun hayfını çıxır bilsən. Hələ bu gün Azərbaycan Türkiyə bizə bu qədər dəstək olub, nə PKK-nı tanımışıq, nə Asalanı, nə Qınçaqı, nə Duruunu, nə bilirəm, nə daşnaq sütunu. A qardaş, bu nə? A hə, bunu Rusiya tanıyıb, 2004-cü ildə Rusiya tanıyıb ikisini ən azı. Biz amma hələ də tanımı. Hə, yox, nə danırsan, burada qardaş gücləndici deyirsən var. Fetoçu yanı yəni, kifayət qədərdir. Parlamentdə də var. Vəzifələrdə də var. Erməni mənşəli deyirsən. Yəni dövlət məmurlarının içərisində təxmini hesablamalarla, yəni Azərbaycanın bunu hesablayan bizim çox dəyərli bir alimimiz var. Rövşən Novruzov oğlu. Dəqiq hesablamışdı ki, Azərbaycan hakimiyyətə təmsil olunanların 19% erməni kökənlidir. Allah Allah. Dövlət e, strukturunda Hələ aşağısıdır. Bəli, bəli. Ən çox da hüquq mühafizə orqanlarındadır. Həm Daxili İşlər Nazirliyində var, həm Prokurorluqda var. Hə, Müdafiə Nazirliyinin ən yüksək Baş Kəşfət İdarəsinin rəis-muavini belə erməni kökənlidir. İndi. Kim? İndi Rauf İsmayilov adında biri. Rauf İsmayilov. Bəli. Nəyi gözləyirik biz? Nə vaxta qədər deyən kimi də adama deyə, "A, qardaş, mən millətçi deyiləm." Amma onların borcu idi bu 44 gündə Azərbaycan millətinin hesabına bu torpaqda dolanıblar. Qohum ağrəvləri burada hansı yaxşı vəzifələrdədir? Nədən bir cə dəfə çıxıb Azərbaycan haqqışını danışmadılar? Arutunyanın bazısı Kürdəmir dərdədədir. Adam 6 il Ermənistanın baş naziri oldu, bizə divan tutdu. Bir dəfə çıxıb danışan olmadı. Ay qardaş, bizim baxtımız yoxdur. Belə Allahın yazığı gəlmir bizə. Orda bir Ara Ayvazyanın dedəsi Azərbaycanlıdır. Bir o şərəfsiz Ağacanyan idi Dağlıq Qarabağda olan. Bəli. O Hanyanın dedəsi Azərbaycanlıdır. Bir də Sarkisyanın. Bunlar bizə qanım kəslib. Yaxşı, burdakı ana dedəsi Azərbaycandan olar. Niyə bizə qanım kəslib? Niyə çıxıb danışmırlar? Yazıq, havsac ev özünü öldürür hər gün. Neynə məldə? Ondan açıq mətndən nə danışmaq olar? Ha, bunları bu, bu dərəcədə qovurmasınlar. Bunlar bu milləti İ yan ən azı şamağı hadisələrini xatırlasınlar. Şamağı hadisələrində ermənlər e, nə divan tutmadılar bizə. Və məni bəz vaxtı mövzudan uzaq olsə üzr istəmə başaçılardan. Mən deyirlər ermənlərdən nə verib ala bilmirsən. Deyirəm mən əmi görməmişəm, mən bibi görməmişəm. 18-ci ildə bizim ailədən 18 nəfəri e, şamağıda məsciddə ermənlər lalayın yığıb yandırıb Hələ də o şamaxı Cümə məscidində o insan e, Bəli, bəli. Biz e, dünyaya gəldiyincə rəhmətli atam uşaqlarının, bacıların adını qoyub, oğlanlarının da qardaşlarının adını qoyub. O, hə, ondan belə hələ çatmadı. Səkkizin qoyduq qalanların çatmadı. Hə belə olmaz axı. Ya biz gözümüzə açandan bizi görmüşük ki, bu bizi nifrətlə böyütməyiblər, amma gizlədəbilər də. Ki olmasın. Əgər bu mənim bütün nəslimi məhv eliyibsə, mən bu erməni niyə sevməliyəm? Niyə məni məcbur edirsiniz ki, mən burdakı bu yarım ermənləri sevim? Sevmək istəmirəm. Sevməyəcəm də. Ya bunun arxasında bu durur.